Vaxtilə dostlarım var idi. Telefonum partlayırdı. Başıma gələn hadisədən sonra bulvara gedib telefonu attım dənizə. Həmin gündən dostlarım bitdi. Bu sözləri müğənni İzzət Bağrov Sözbaz proqramında deyib. Sənətçi dostlarından cileylənib. O bildirib ki, indi ancaq oğlanları ilə dostluq edir. Oğlanlarımla dostluq edirəm. Pul indi hər şeyi həll edir. Əfsuslar olsun ki, indi elədir. Deyirəm, sizi çox istəyirəm. Siz də mənim qədrimi bilin. İzzət bu məqamda çövrəlib. Bilin ki, sizi istədiyim yerə çıxartdım. Ora çıxın, sonrası canım fəda. İzzət yaşadığı peşmançılıqdan danışıb. Mən efirdən toya getmişəm. Neçə illər konsertlər dolaşmışam. Sonradan toya getdim, məcburiyyətdən. İstəyirsən artasan, konsertlə olmur. Uzaqda qalırdım, yeni günəşlidə yaşayırdım. Oradan avtobusla gəlirdim metroya, oradan da gəlirdim içəri şəhər metro stansiyasına. Qışda şərh bağlayırdım, tanımırdılar, yayda mümkün olmurdu. Hamı gəlirdi şəkil çəkdirməyə utanırdım. Bəzən peşmanam, 15 yaşında nə bilirdim ulduz nədir? Amma bir gecəyə məşğul